Kriminal avtoritet Lotu Qulinin Bakıda ev dustağı olmağı xəbəri həqiqəti əks etdirmir. Məlumatı Ədliyyə Nazirliyi yayıb. Nazirlik Lotu Qulinin Azərbaycana ekstradisiya edilmədiyini bildirib. Belə ki, onun Azərbaycan ərazisinə ekstradisiyası üçün ölkə ərazisində hansısa yeni cinayət törətmədiyini qeyd edib. Kriminal avtoritet Lotu Qulinin Bakıda ev dustağı olması xəbəri həqiqəti əks etdirmir. Bu barədə məlumatı Ədliyyə Nazirliyi yayıb. Nazirlik Lotu Qulinin Azərbaycana ekstradisiya edilmədiyini bildirib. Belə ki, onun Azərbaycan ərazisinə ekstradisiyası üçün ölkə ərazisində hansısa yeni cinayət törətmədiyini qeyd edilib. Ədliyyə Nazirliyi həmçinin Qulinin Azərbaycanda olma ehtimalının olduğunu, amma onun burada ev dustaqlığına məhkum edilmədiyini və ya ona qarşı yeni ittihamlar irəli sürülmədiyini bildirir. Qeyd edək ki, bir neçə həftə öncə kütləvi informasiya vasitələrində Qulinin Bakıya gətirilərək ev dustaqlığı edildiyi haqqında məlumat yayılmışdı. Dövlət Miqrasiya Xidmətindən isə bildiriblər ki, Lotu Quli deportasiya edilməyib. Dövlət strukturlarından bildiriblər ki, belə informasiyaya malik deyillər. Ehtimal ki, Lotu Quli Azərbaycana könüllü qaydada gəlib.